biri qalxmışdı 3000 kilometr yuxarı, 3000 deyirəm, 3000 metr dəniz səviyyəsindən yuxarıda. Məsələn, hərdən görürsən zəng eləyirlər, deyirlər, ər 18-i tutur, qadın 19-u. Yaxşı, bayramda necə olacaq? Aləm qarışır bir-birinə. İndi xavariclər susublar, gelirlər, dincəlirlər, xavariclərin işin bunlar almalı. Ramazan ayının başlanması necə təyin edilir və necə təyin etməyə doğrudur? Əslində Ramazan ayı başlanğıcı ayın görməyi iləndir. Həm əvvəldə, həm də təzə ayın görməyi ilə bitməsidir. Bəli, ayla bağlıdır. Çünki İslam tarixi ayla bağlıdır, bəli. Əgər, məsələn, suallardan biri də budur ki, bu mövzuda, əgər oruç tutanın yaşadığı yerdə, başqa bir yerdə öncə ay görülsə, bu oruç tutan adam nə etməlidir? Bu yaşadığı yerdən başqa yerdə artıq o ay görülüb. Bilirsiniz, bu məsələdə düzü rəylər çoxdur. Rəylər ən belə məşhurları əsas iki rəydir. Əsas iki rəydir. Ya hansısa bir müsəlman ölkəsi görsə, o birislərin də hamısına aiddir. Burada müəyyən bir ölkə qəsd olunmur. Yəni biz nədə qəbul eləmirik müxalifləri, məsələn, xavariclərdir, mumiyyelərdir və s. və s. Onlar məhz Saudiyanı götürüblər. Hansı bir ölkəni təyin ediblər aya baxmaqda. Amma Saudiya dəlil yoxdur axı Saudiya. O vaxt Saudiya yoxdur, şəriət tətbiq olunanda. Ölkə adı qeyd olunmayıb. Orada sadəcə hansısa bir müsəlman ölkəsi görsə, hansısa tərəfdə müsəlmanlar yaşayırsa, onlar görsələr, bu hamısına aiddir. Bu hamısına aiddir. Lakin bu rəy tətbiq olunmur indi. Bu rəy tətbiq olunmur, hətta Saudiyanın özündə də. Çünki nə üçün deyirəm? Məsələn, tutaq ki, Misir görsə, Saudiya görməsə, Saudiya tutacaq, mən sizə sual verirəm. O da var suallar. Tutmayacaq, tutmayacaq. İndi düzdür, onlar deyirlər ki, mumeyyilər və s. Onlar deyirlər ki, deməli, yox. Çünki nə üçün belədir? Bəli, tutmayacaq, biz razıyıq. Nə üçün belədir? Çünki Saudiyada aya baxırlar. Bu, aya baxanlara aiddir. Aya baxırsansa, o birisi ölkəyə tabi olma. Aya baxmırlarsa, hansısa ölkəyə tabi ola bilərsən. Onlar belə deyir. Onlar belə deyir. Yaxşı, tutaq ki, məsələn, biz baxırıq onları, biz onlara baxırıq. Tutaq ki, Misir görsə, Saudiya görməsə, bunlar oruç tutmurlar. Bunlar gözləyirlər, məhz Saudiya görsün. Səhv budur. Əgər sən bu rəyi götürürsənsə, ola bilər, məsələn, İndoneziyada görsənsin, elan etsin, görsəndi. Məkkədə görsənmədi, Saudiyada. Lakin biz görürük ki, bunlar nə orucu tutmurlar onlardan və açmırlar və tutmurlar da. Tutmurlar və açmırlar. Onlar gözləyirlər məhz Saudiyanı. Saudiyanı təyin eləməyi, aya baxmağına, o səhvdir. O səhvdir. Bəli. Amma o ki, qaldı, indi belə fərz eləyək ki, yaxşı, baxmırlar aya. Aya baxmırlar. Bizdə baxırlar aya. Kim deyir ki, bizdə aya baxmırlar? Bizdə rəsədxana var. Hətta bizdə təyin eləyəndə, hətta namazların da vaxtlarını rəsədxana ilə götürürük. Hətta namazların da vaxtlarını. Bizdə böyük bir rəsədxana var. Bizdə dünyada əgər 6 dənə böyük rəsədxanalar varsa, biri odur. Və mən oraya gedmişdim, onlarla danışdım. Orada hətta onlar deyirlər ki, neçə ilin qabağının artıq biz sizə təyin deyə bilərik ki, ay haçan çıxacaq və Allahın izni ilə haçan çıxacaq elmi cəhətdən deyir. Hansı tərəfdən, neçənci saniyədə, neçənci dəqiqədə. Yəni, o cür elm inkişaf eləyib. Bunlar nəyə istinadırlar? Bunlar deyirlər, yox, görmək lazımdır. Lakin onlar da baxırlar da, onlar da baxırlar. Yəni, onların görməyi dəqiqdir. Onların görməyi dəqiqdir. Bunlar nə edilər? Bunlar deyirlər ki, yox, biz qəbul eləmirik belə. Biz qəbul eləmirik. Baxmayaraq, alimlərin fətvaları var. Maraqlı budur ki, onlar deyirlər ki, bu fikirlər şazdır. Yəni, qəribə kim deyir bunu? Şaz. Bunu böyük alimlərdən deyib, Şeyx Albani kimi və s. başqa alimlər. Hətta maraqlı budur ki, bu Süleyman Ruheyli olan ən belə istinad etdiyi, məsələn, alimlərdəndir. Süleyman Ruheyli. O, yadınıza gəlir ki, bir dəfə söhbət oldu. Bunlar nə edilər? Süleyman Ruheyli dedi ki, əgər baxmırlarsa, siz baxın.
Hətta yadınıza gəlirsə, onlar 3 istiqamətdə çıxmışdılar dağlara. Biri qalxmışdı 3000 kilometr yuxarı, 3000 deyirəm, 3000 metr dəniz səviyyəsindən yuxarıda. Mən də dedim, o ayı axtarmırdı göydəki, orada 4 ayaqlı ayılardır. Ayı əgər görmək istəyirsənsə 3000 metr qalxmaq lazım deyil. Aşağıdan da görsənəcək. Fikir versəz, birinci il onlar başladılar belə eləməyə. Süleyman Ruhayli necə deyib. Sonra ikinci il baxmadılar. İndi də baxmırlar. Deyirlər, Saudiyada görsəndə diktori və s. hamısı, Saudiyada görsəni və s. Saudiya görsən, ola bilər Saudiya görsənməsin, Misri görsün. Lakin onlar elə tərbiyələndiriblər ki, ətrafdakıları ki, Saudiyada görünəcək. Birdən başqa ölkə görsə, Saudiya görməsə, biz qəbul eləmirik. Biz gedməyəcəyik ondan. Bu səhvdir. Süleyman Ruhayli sözünə görə bunlar gərək özləri baxalar. Lakin gəlirik o birisi Ruhayliyə, onların şeyxi. İbrahim Ruhayliyə. İbrahim Ruhayli deyir ki, hətta hesabatla olsa, hansı ki deyirlər Şazlı onun fikri, hesabatla olsa, öz ölkənlə gedin. O nəyə toxunur? Orada deyir ki, cəmaatın birliyi aya baxmaqdan daha mühümdür. Bu incəliyi onlar tuta bilməyib, o hikməti. Cəmaatın birliyi. Onlar, yəni biz görürük ki, onlar şeyxlərini də baxmırlar bu məsələdə. Sadəcə burada nədir? Müxalif olmaq. Müxalif olmaq. Əhlüsünnə mənhəci ilə gedəndə hamı belə deyirdi. Elə ki, Əhlüsünnə mənhəcindən çıxdılar Muməyyiliyə və s. Qaranlıqdır, çox belə bulanıq abu-havadadılar onlar. Bunlar hamısı elə bir ki, hamısı birdən dedi ki, yox, biz indi belə deyirlər, başqa ölkədə Saudiyadan gedəcəyik. Bunlar cəmaatın birliyin fikirləşmirlər. O hədislər ki var, cəmaatla tutun, cəmaatla, yenə onlar fırladırlar ki, bu ayı görməyin aiddir. Lakin əslində burada o alimlər ki, deyib, fətva verəndə təqvimlə gedirlər və s. Onlar bunu gətirib ki, cəmaatla gedirlərsə, cəmaat orada tutsa, onlar nə olur? O İbn Məsuda radiyallahu anh o səfərdə tam qılmağa caiz görmürdü özündə. Lakin Osman radiyallahu anh vaxtında Məkkədə tam qıldı. Onu soruşdular, bəs deyirdin, səfər qılmaq lazımdır. Dedi ki, müxalif olmaq istəmədim. Müxalif olmaq şərdir. Müxalif olmaq şərdir. İndi bu hələm balaca bir məsələdə. Amma bu isə, bu məsələ, cəmaata ümumən ölkədə yaşayan cəmaatın əhaliyə aid olan məsələdir. Əgər sən deyirsən, mən Saudiyanam, biri deyir, mən Türkiyənam, biri deyir, başqa da, biri deyir, Bangladeşdən, biri deyir, belə. O, indi ab-hava belədir, bir ölkənin içində. Ona görə düzgün deyil. Düzgün deyil. Baxmayaraq olan şeyxləri də belə deyir, düzgün deyil o. Sən cəmaatın birliyi saxlamaq üçün, məsələn, hərdən görürsən, zəng eləyirlər, deyirlər, 18-i tutub, qadın 19-u. Yaxşı, bayramda necə olacaq? Və bunlar məsələni yüngülləşdirmək istəyirlər. Deyirlər ki, bu fikridir. Yəni, o hamısı nədir? Yəni, məsələ işlə də, hətta xurucda da deyirdilər, cüzü məsələdir. Deyir də xuruc. O cüzü məsələdir və ya fikri məsələdir. Bunlar məsələni istəyirlər. Yəni, hələ belə məsələdə kim necə istəyir eləsin? Hələ olmaz axı, bəs bunun sabahsı günü var. Bunun bayramı var. Necə yəni? Biri bayram eləyəcək, biri oruçdur. Aləm qarışır bir-birinə. Yəni, onlar onu nəzərə almayıblar. Belə bir sual çıxır. Bəli. Əgər siz deyirsiniz ki, bir dənə rəylə gedmək lazımdır, cəmaatın birliyi üçün ancaq bu rəyi götürmək. Ola bilər ki, fərqli. Ölkədə, əhalinin birliyi üçün bəli. Məsələn, Süleyman Ruhayli nə deyir? Süleyman Ruhayli onlar üçün demişdi ki, öz-özü baxın. Onlar indi onu da eləmirlər. Onu da eləmirlər. Onlar sadəcə deyirlər, Saudiya ilə gedək, bu da səhvdir, hansısa ölkəyi bağlamaq. Bəli. Maraqlı olan məsələ neydi? Sual vermək istədiyimiz. Məsələn, siz deyirsiniz ki, ölkəyə getmək lazımdır. Həm birliyi qorunmaq üçün, həm də bu daha yaxın. Bu mənim fikrim deyil, alimlərin fikri. Alimlərdən deyirlər ki, hər iki rəyi götürə bilər, 18-19-da. Əgər bu rəyi götürə bilərlərsə, niyə birlik üçün bizim götürdüyümüz rəyi götürüb mehribançılıq eləmək? Yox, bilirsiniz, bunlar elə tərbiyələndiriblər ki, məsələn, biri xuruc görürsə, deyirlər, heç də olmaz da daha neyniyək? Yəni, çəkindirim ondan. Onu
məsləhət gör, onu çəkindirmə ondan. Lazım deyil, bu cüzi məsələdir. Bunlar məsələləri belə ciddi yanaşmırlar. Onlar məsələlərin nəticələrini fikirləşmirlər. Gedişat hara gedir. Onlar onu gizlədirlər. Necə yəni? Bəli, bu məsələ mühüm məsələdir ölkə üçün. Necə yəni? Bir hissəsi bayram eləyəcək, bir hissəsi oruç tutacaq o gün. Bir hissəsi bayram eləyəcək, qurban kəsəcək, o birisi hissəsi hələm qurban kəsməyəcək, sabahsı gün kəsəcəklər. Və bayramla sabahsı gün qılacaqlar. Burada qarşılıq düşür cəmiyyətdə. Ona görə bunun qabağını almaq üçün cəmaatın qorunmağı da, birliyi də mühümdür. Bunlar tutublar sadəcə bir şeyi. Olmaz, cəm eləmək lazımdır. Böyük məsələdir. Böyük məsələ. Bunun tətbiqi necədir? Həmçinin də burada nə müşkül məsələ var? Burada həmçinin biraz müxaliflik var. Müxaliflik var. Məsələn, dövlət təyin eləyir. Dövlət təyin eləyir. Sən deyirsən ki, yox, biz başqa dövlətdən gedək. Biraz müxaliflik var, təzahürü var. Sonra həmçinin biz bilirdik ki, biz deyəcən, xavariclərlə bizdə bu müşkül məsələ var idi. Xavariclər israr edirdilər. İndi xavariclər susublar, gediblər, dincəllər. Xavariclərin işini bunlar aparır. Xavariclərin işini bunlar aparır. Yəni, burada nə var? Təbii ki, burada məqsəd elə tərbiyələndirirlər ki, artıq dövlətə çox etimad etmək lazım deyil ölkəyə. İxtilaf olsa da, ixtilafları qəbul eləyin, ona aparır. Moment eləyə. Yəni, ixtilaflar olanda da, hətta hələ böyük ixtilaflar, cəmaatın bir hissəsi bayram namazı qılacaq, bir hissəsi yox, bir hissəsi qurban kəsər. Heç nə olmazlar, sən sabah kəsərsən, ya sən sabah qılarsan. Yəni, məsələləri ciddi yanaşmırlar, belə yüngülləşdirirlər, hələ düzgün deyil. Bu, fərdi məsələ olsaydı, deyərdi, təyəmmüm, dastamaz, bu kütləyə aiddir. Kütləyə aid olanda biraz başqa cür yanaşırsan. Başqa cür, bəli. Bir dənə, Saxın o. Məndə burada suallar çoxdur.